Alimlər hansı iş rejiminin daha az stressli olduğunu müəyyən edib. Mütəxəssislərin fikrincə, müntəzəm 5 günlük iş həftəsi sağlamlıq üçün ən təhlükəsiz iş qrafikidir. Alimlər 7000-dən çox insanın iştirak etdiyi 30 illik araşdırma əsasında bu qənaətə gəlib. Mütəxəssislər müəyyən edib ki, həftənin 5 günü eyni vaxtda işləyən və gənclik illərindən bu cədvələ sadiq qalan insanlar özlərini daha yaxşı hiss edir. Qeyri-müntəzəm məşğulluq və həddindən artıq iş sağlamlığa mənfi təsir göstərir. Üstəlik, insanın əvvəlcə həftədə 5 gün sabit işlədiyi, daha sonra qeyri-müntəzəm iş qrafikinə keçməsi vəziyyəti daha da pisləşdirir.